bu məsələdə şəriyyətin xüsusi qadağası yoxdur. Yəni, qaş aldırmaq məsələsində ailəli qadınla subay qız arasında dini baxımdan fərq yoxdur. Onların hər ikisi harama yol açmamaq şərti ilə bunu edə bilərlər. Qala TV İslam Aza istinadən bildirir ki, harama yol açmamaq deyərkən, qaş aldırmaqla özünü naməhrəm kişilərə cazibədar göstərmək və onların diqqətini özünə çəkmək nəzərdə tutulur. Lakin dinimiz bu kimi məsələlərdə milli adət ənənəyə də rəyyət etmək məsləhət bilir. Xalq içində subay qızın qaşını aldırması mənfi hal sayılır. Ona görə də bu iş sırf dini cəhətdən haram olmasa da, cəmaatın nəzərində mənfi qarşılandığı üçün məsləhət deyil. Hörmətli izləyicilər, videonu bəyənib və kanala abunə olmağı unutmayın.